Silabi Seramiks, Bakı Abadlıq Himmətinin Balaxanıda apardığı abadlıq işləri zamanı yaradılıb. Bədii keramika rəssamı Emin Ələkbərovun təşəbbüsü ilə 2020-ci ildən fəaliyyətə başlayan Silabi Seramiks, yüksək keyfiyyətli, orijinal dizaynlı məhsulları ilə seçilən keramika müəssisəsidir. Silabinin məhsulları artıq bütün dünyada tanınır. Orijinal naxışları, bədii ifadə tərzi, özünə məxsus rəngləri ilə milli mədəni irsimizi beynəlxalq miqyasda təmsil edir. Ənənə və müasirliyin vəhdətini özündə əks etdirən Silabi qabları hər kəsin əzizlərinə, dostlarına böyük məmnuniyyətlə hədiyyə edə biləcəyi naxış elementləri, rəng uyğunluğu, bədii ifadə tərzi ilə milli mədəni irsimizin təmsilçisinə çevrilib. Sağ olsun Silabi Seramiks. Hədiyədən də gözəl heç nə yoxdur. Əhvalım lap düzəldi. Necə deyərlər? Kasa, fincan, boşqab, nəlbəki əhvalımızı dəyişir. Həyatımızı gözəlləşdirir. Siz də alın, aldırın, pay verin, pay alın. Qədim və müasir keramika sənəti arasında körpü yaradan Silabinin məhsulları fərqli və bənzərsizdir. Rahatdır, praktikdir. Hədiyələriniz Silabidən olsun. Dosta pay Silabidən olsun. Siz Silabi fincanlarında heç çay içmisiniz? Dadlıdır. Əladır. Məncə qızlarınızın cehizi elə Silabidən olsun.